Salam değerli həmkarlar, hər birinizi xoş gördük. Danışdığımız kimi bu həftədən ancaq maarifləndirici videolar olacaq və dünən bir status paylaşmışdım. 50 mindən yuxarı insan oxuyub, harasa bir 400-ə yaxın şərh var. Məsələ nədir? Elm və Təhsil Naziri müavini İdris İsayev Milli Məclisdəki çıxışı zamanı bildirdi ki, növbəti ildən demək müəllimlər dərs saatına görə deyil, iş saatına görə əmək haqqı alacaqlar. Bu nə deməkdir? Bir çoxları üçün qaranlıq qalsa da bunu birinci izah edək. Əvvəla bizdə bilirsiniz də ümumi təhsil məktəblərində ştat vahidləri haqqında normativlər Nazirlər Kabinetinin 26 may 1996-cı il tarixli 59 nömrəli qərarı ilə tənzimlənir. Bu məsələnin bir tərəfi. Və demək, orada müəllim ştatı yoxdur. Yaxşı, müəllimlər necə müəyyən olunur? Hər il müəllimlərin işə qəbulu qaydaları az qala çıxır. Axırıncı dəfə 2023-də qeyd olunub. Dərs saatlarına görə vakansiyalar müəyyən olunur və müəllimlərin əmək müqaviləsi bağlanır. Yaxşı, indiki halda bəs dərs saatına görə deyil, iş saatına görə olsa necə olacaq? İndi bilirsiniz, müəllimin 5 saat dərsi varsa 5 saata görə əmək haqqı alır, 30 saat dərsi varsa 30 saat. Və Nazirlər Kabinetinin bilirsiniz ki, 24 noyabr 2010-cu il tarixli 215 nömrəli qərarı var. Müəllimlərin dərs yükü normaları və ümumi təhsil müəssisələrində əmək norması 18 saat müəyyən olunub və müəllim həftə ərzində bunun 2 misli qədər dərs apara bilər. Yaxşı, indi yaxşı, yeni qaydalarla necə olasıdır? Müəllim artıq müəllim vəzifəsi olacaq. Müəllim işə qəbul olunanda müəllim vəzifəsi olacaq. Hətta indiki qaydalarla qalsa belə, müəllim vəzifəsinin, yəni tam ştat olacaq 18 saat dərs yükü. Kimin 9 saat varsa yarım ştat müəyyən olacaq. Kimin 5 saat varsa 0,25 ştatla olasıdır. Və maraqlı bir tərəfi odur ki, artıq 2 ştatla işləmək mümkün olmayacaq. Ən yaxşı halda ştat yarımla, yəni 24 saat olacaq. Yəni o maksimal hədd ki yoxdur. Demək, belə deyək, harasa 27 saat. Ona görə, baxın, siz yadınızdadır, tapşırıq verilmişdi ki, müəllimlərin 27 saatdan artıq dərsi olmasın. Bax, ona hazırlıq gedirdi. Ştat yarım 27 saatdır. Bir müəllim də bundan sonra maksimum 30 saat, 36 saat deyil, ştat yarım. Yəni 27 saata qədər dərs apara bilər. Bir məsələnin mahiyyəti budur. Ən çox yazılan rəylərdə yazılan məsələ odur ki, necə eləyək? Burada ki, belə deyək, iş saatımız necə olacaq? Deyək ki, müəllimin əmək məcəlləsinin 93-cü maddəsinə uyğun olaraq müəllimin həftəlik dərs yükü, üzr istəyirəm, iş saatı 36 saat. Biz dərs saatı ilə iş saatı bu ayrı-ayrı anlayışlardır. Dərs saatı akademik saatdır. 45 dəqiqə, üstünə gəl 5 dəqiqə, tənəffüs 50 dəqiqə. Bu akademik saatdır. İş saatı isə təqvim saatı iləndir. 60 dəqiqədir. Yəni bunu da nəzərə alasınız. Deyək ki, müəllimlər hamı məktəbdə olarmı? Yox. Əgər sənin 9 saatın varsa, əgər nəzərə alsaq ki, həftəlik iş saatı 36 saatdır, 5 günlük iş rejimi olan məktəblərdə diqqətlə qulaq asın, bunu paylaşın, digər yoldaşlar da qoy maariflənsin. Deyək ki, 5 günlük iş sistemində sənin gündəlik iş saatın 7 saat. 7 saat nə deməkdir? 7 təqvim saatı. 7-ni vurursan 60-a, elədi 420 dəqiqə. 420 dəqiqədə neçə akademik saat sığışdırmaq olar? 420 dəqiqədə 8 vur 50-yə 400 dəqiqədə, düzdürmü? Yəni bir müəllim gündə 8 saat dərsləyə biləcək. Və ştatın işçi olduğuna görə daim mənim pəncərəmi belə düzəlt, nə bilim dərsimi belə düzəlt, belə anlayışı yoxdur. Sən zaten həmin 8 saatı, üstə gəl 1 saat da nahar fasiləsi, bu da elədi bizdə ümumilikdə 9 saat. Deyək ki, 8-də gəldinsə məktəbə, belə deyək, ən azı neçəyə qədər? 5-ə qədər də, 5-ə qədər, 1 saatda fasilə, 5-ə qədər məktəbdə olacaqsan. Amma bu şərtlə
bu şərtlə belə olacaq ki, sənin bir stavka dərsin bir ştat dərsin olsun. Yəni bir ştat müəllim olasan, yəni 18 saat dərsin olsun. Fikir verirsiniz, 18 saat üçündür bu. Gündə deyək ki, 7 saat orada olmağın 5-də deyil, hətta 4-də də 5 günlük sistemdə 7 saat olacaqsan. 7 saat olacaqsan, 6 günlük sistemlərdə 6 saat. 7 saat o demək ki, 8-də dərsdəsənsə, demək 3 saat 1 saatda olmaqla 4 saat 4-ə qədər olacaqsan. Özünüz hesablayın orada, elə bir çətin məsələ deyil. 1 saat sizin nahar fasiləniz olacaq. 5 günlük sistemlərdə 7 saat məktəbdə olmalısınız. 6 günlükdə 6 saat məktəbdə olmalısınız. 6 günündə. İndi məsələnin başqa bir tərəfi nədir? Burada kimlərə aiddir bunlar? Dediyim kimi, bir stavka 18 saat dərsi olanlara aiddir. Yaxşı, 27 saat dərsi olanlar nə olacaq? Onlar stavka yarım olacaq. Yəni, səhər saat 8-dən gəldilərsə, ta deyək ki, 6-7-yə qədər tədris prosesi dövründə orada olacaqlar. Sonra daha maraqlı, deyək ki, sən 9 saat dərsin varsa, sən burada gündəlik 7 saat yox, 3 saat yarım məktəbdə olacaqsan. Sənin 5 saat dərsin varsa, gündəlik sənin olacaq, belə deyək də, 4də 1 qədər, 2 saat. 2 saata yaxın. 2 saata yaxın, harasa 100 dəqiqə, belə deyək, məktəbdə olacaqsan. Yəni, bu da ən yaxşı halda belə deyək, 2 dərs, gündəlik 2 dərsin ola bilər. Yəni, burada qeyri-adi yox, məsələ yoxdur. Hə, bunun yaxşı tərəfi nədir? Və suala verirlər ki, Ayşə, mən niyə deyirsiniz ki, yaxşıdır və deyirsiniz ki, alqışlayıram? Əvvəla bugün bütün hamımız məktəbdə belə fikirləşirik ki, məktəbə cavabdeh direktordur, müavinlərdir. Müəllim gəldi, dərsin dedi, getdi. Axı, bu müəllim burada saat hesabı deyil. Düzdürmü? Müəllimin də iş saatı, mənim dərs saatımla bağlıdır. Mən illərdir təklif edirdim. Bilirsiniz, Əmək Məcəlləsinin 182-ci maddəsinə baxsanız, orada belə bir şey var. İntizam nizamnamələri. Müəyyən sahələr var ki, dəmir yolu sahəsidir, hava yolu sahəsidir, neft, qaz çıxartma istismarı sahələridir ki, bunlarda intizam nizamnamələri var. Ümumi təhsil sahəsində də intizam nizamnamələri qəbul edilməlidir. Və ikinci bir hal da budur ki, reallıq budur ştatla. Yəni, bir müəllim artıq, belə deyək də, bir stavka dərsi olan, bir ştat işləyən müəllimin, deyək ki, gündəlik saatı 7 saatsa, stavka yarım 10 saatsa, 9 saat dərsi olanda yarım ştat müəllim işləyəcək. Bunun nəyi pisdir? Nəyi pisdir ki? Yəni, bax, budur, oradakı olan suallarda bizi, yəni, bu demək ki, dərsi az olan, çox olan, dərsi az olan aşağı ştatla işləyəcək, yarım ştatla işləyəcək. Bu məsələ var. Və artıq məktəb, yəni bu dünyanın bütün ölkələrində belədir. Bir dənə keçmiş MDB məkanında, o da privatqanı çıxmaq şərti ilə müəllim dərs saatına görə də əmək haqqı. Yerdə qalan bütün ölkələrdə ştatlandır da, müəllim ştatla işə qəbul olundu. Bax, reallıq budur. Düşünürəm, tətbiq edəcəklər bunu gələn ildən. Yəqin ki, burada əsas məsələ məktəbdə xüsusilə də direktor müavinləri üçün işin təşkilində çox yaxşı, effektivdir. Bir də bir məsələ var ki, cədvəl məsələsində tədris işləri üzrə direktor müavinlərinin bazarı öldü. Yəni, bilirsiniz ki, tədris ilinin əvvəlində direktor və direktor müavinlərə cədvələ görə pul verirlər. Artıq müəllim dərsi oldu da olmadı, iş saatını məktəbdə olmalıdır. Həmin iş saatında artıq müəllim üçün elə əhəmiyyətli deyil, onun pəncərəsi olsun, olmasın. Bax, bu məsələ. Verilən suallardan ən bir məsələ də budur ki, repetitorluğun qabağını almaq istəyir. Xeyr, repetitorluğun qabağını heç kim almaq istəmir. Məsələ necə olacaq? Deyək ki, repetitor müəllimsən, tam ştatla işləməyəsən, yarım ştatla işləyəcəksən. Yarım ştatla işləyəcəksən, o yarım ştata başqası birisi gələcək. Bax, bunun mənfi tərəfi odur ki, istəyirəm olsun, axtarım, tapa bilmirəm. Yəni, deyək ki,
hara baxsan müəllim üçün faydalıdır bu. Deyək ki, bir müəllim yoxdur, başqa bir müəllim onun dərsini əvəz eləyir. İndi sizə saat hesabı ilə verirdilər. İndi vəzifə olduğu üçün artıq onun əmək haqqını yarısı ilə əvəz eləyəcəksiniz. İşəmiz yox, artıq əvəzçilik üzrə alacaqsınız. Əvəzçilik dərslərində də sizə faydası var. Bax belə, bu mövzunu paylaşın, xahiş edirəm. Və burada bu mövzunun altında bütün fikirlərinizi yazın. Bu mövzuya bir də qayıdacağıq. Bir də sabahda növbəti hansı sahə üzrə istəyirsiniz məsələləri aydınlaşdıraq, bir yerdə müzakirə edək, onları deyək. Bax belə, istənilən halda müəllimlərin dərs saatına görə, iş saatına görə əmək haqqının hesablaması müəllimin xeyrinədir. Bunu elə mən də, digər təhsil mütəxəssislər də dönə-dönə demişik bunu. Hətta üstəgəl, mən yenə də təklifimdə dururam. Bir neçə ildir mən videoları ardıcıl izləyənlər bilirlər. O videolar YouTube'da da qalıb, Facebook'da da qalıb. Ümumi təhsil məktəblərində intizam nizamnamələri qəbul edilməlidir. Nizam-intizamla bağlı olaraq. Əmək Məcəlləsinə baxsanız 182-ci maddəsində. Uğurlar arzu edirəm hər birinizə. İnşallah qarşıda noyabr gəlir. Noyabrda bizi yaxşı xəbərlər gözləyir. Görək. Video kimin qarşısına çıxsa paylaşsın. Bir də fikirlərinizi, mövzu ilə bağlı rəylərinizi yazın. Və o rəylərinizə də maksimum dərəcədə cavab verməyə çalışacağım videonun altında da. Və videonu da müəllim yoldaşlara göndərin. Paylaşın. Facebook'ta dostluğumda yer bitib deyə orada izləmə işarəsi var. İzləmə işarəsini vurun zəhmət olmasa. YouTube'da da kanala abunə olun. TikTok'ta da abunə olmağı unutmayın. Bundan sonra dediyimiz kimi ancaq maarifləndirici videolarımız olacaq. Hansı mövzularda istəyirsiniz bir yerdə müzakirə eləyək, mövzularda rəy bölməsində yazın. Təşəkkürlər.